Sumqayıt şəhərində 15 yaşlı oğlan bıçaqlanıb. Hadisə iyunun 8-ci axşam saatlarında şəhərin 12-ci mikrorayon ərazisində yerləşən məcburi köçkün şəhərciyində qeydə alınıb. Belə ki, 2006-cı il təvəllüdlü Rızayev Ayxan Ramiloğlu şəxsi münasibətlər zəminində 2007-ci il təvəllüdlü Muxtarov Nihat Sənanoğlunun döş qəfəsinə bir bıçaq zərbəsi indirib. Şahidlərin verdiyi məlumata görə, hadisə zamanı Muxtarovun anası oğlunun bıçaqlandığını görərək, özünü yaşadığı binanın ikinci mərtəbəsindən yerə atıb. Hər iki şəxs xəstəxanaya yerləşdirilib. Hadisəni törətməkdə şübhəli bilinən Rızayev polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, istintaq aparılır.